Yeni vloguma hər biriniz xoş gəldiniz. Hamınızı salamlayıram. Bugünləri bazar günüdür. İş günüdür bugünləri bilirsiniz. Artıq məktəblər də açılıb. Düzdür, Camal getmədi. Yuxarı siniflər elə bilirəm ki, heç getməyib məktəbə. Ancaq Ömər dərsdədir hal-hazırda. Səhər-səhərdir, biz də yuxudan oyandıq. Yeməyimizi yedik, ortalığı biraz səliqəyə saldım, yığışdırdım. Camal dərsləri ilə məşğul olur, dərsləri var. Mən də gətirdim, qızlar elə dedim, səhərdən belə istağa qoyum. İstəyirəm bugünləri lobya şorbası hazırlayam, qaxaçla, quru ətlə. Gətirdim lobyaları yudum, belə suda tökmüşəm üzərinə. 2 saat, 3 saat belə qalsam, ki tez pişsin də, yumşalsam. Bizdə uşaqlar, bilirəm ki, yeməyəcəklər. Yoldaşımla özüm üçün hazırlayacağım. Mən çox sevirəm. Qaxaçla da ki, lap gözəl olur. Burada da qaxaçla bunu torbaya qoymuşam belə ki, xarab olmasın da, porlanmasın. İndi bundan biraz həm yağlı hissəsindən, belə yağlı yerləri də var. Baxın, bu yağlı hissədən bir kitkə, bir kitkə də ətindən belə balaca-balaca qoparacağım. Bundan onu da qəşəng pişirəcəm. 1-2 saat, 3 saat bir qəşəng belə məhti çıxsın, ət yumşalsın, pişsin. Quru olduğu üçün biraz gec pişir. Ancaq körpədir də, bilmirəm, qoyun ətidir. Qoyun əti də tez pişən bir şeydir. Malatı olanda biraz daha gec pişir. Ancaq qoyun əti tez pişər elə bilirəm. İndi bundan da bir-iki tikə qopardım. Hava da biraz belə küləklidir. Bugün də inanın ki, tənbəlliyim üzərimdədir, heç iş görmək istəmirəm. Düz ortalığı biraz yığışdırdım, elədim, çay da qoydum, dedim bir səkən çay da içək. Yeməyimizi yemişik, ortalığı da yığışdırmışam. Camal da burada dərs eləyir, bunların da otağını səliqəyə salmışam. Amma biraz paltarlarım var, dünən biraz ütüləmişdim. Əsas Ömərin məktəb paltarını zadı ütülədim. Camalın kini ütüləmədim, dedim onsuz da ütüm var. Bugün də nə qədər ağları sərmişəm. Ağları yudum, onlar da sərmişəm. Qurusun hamısını bir qə ütüləyərəm, paltar bitmir qızlar. Baxın, nə qədər paltar var. Bunlar da qurusunlar, sonra bir qə ütüləyərəm. Camal da burada dərs eləyir. Mən də gedim, Camal çay içirsən, çay qızdırdım. Bir səkən çay içək. Sonra görək nə edirik. Lobyanı da əti də asmışam. Bunlar burada yavaş-yavaş pişsinlər. Bilirəm ki, hər ikisi də gec pişən bir şeydir. 2-3 saat ancaq pişərlər. İnanın ki, bayaqdan fikir məni bürüyüb ki, bəs uşaqlara nə hazırlayan? Bilirəm ki, ikisi də lobya şorbasını yeməyəcəklər. Elə birdən ağlıma gəldi ki, Ömər neçə gündür börək istəyir. Elə gətirim, onlara da börək hazırlayam. Ət də çıxartdım şorda, çünki biri ətli sevir, biri şorlu sevir. Ona görə də məcbur iki cürə hazırlamalıyam. Bu şorun donu açılsın, buradan içərisindən biraz götürüm. Camal üçün hazırlamağa. Gün ortaya da kartof qızardacam yüngül. Kartoşkadan gətirmişəm. Bu da axırıncı kartoşkalarımızdır. Evə biraz bazarlıq eləməliyik. Əslində, bugün edəcəkdik, ancaq yoldaşım işə getdi. Ona görə nə marketə girə bildik, nə belə tərəvəz almağa çıxa bildik. Biraz tez gəlsə, gedib alarıq. Soğan da gətirdim. Soğan da ət üçün istifadə edəcəm. Ətlə soğanı qovuracam. Burada bir dənə də spanağım var. O günləri nə üçün almışdım? Hə, doğa hazırlayanda almışdıq. Bir dənəsi qaldı, çox olardı, istifadə eləmədim. Bunu da şorun içərisində doğrayacağım. Evdə hazır qatığımız da var soz üçün. Dünənləri yoldaşıma deyirəm ki, qatıq alarsan xəngələ. Deyir, bəs evdə sən deyir, qatıq hazırlamışdın, niyə saxlamamısan? Deyirəm, heç ağlıma belə gəlməyib ki, ev üçün də ayırım. Hamısını doğaya istifadə elədim. Ev qatığından saxlasaydım daha yaxşı olardı. Evi olmaz, o da belə bir kilo olub bankada alıb. Elə gətirərəm, ondan soza da istifadə edərəm. Qalsa keks hazırlayaram, olar da hazırlayaram. Onsuz da yəni istifadə olunur evdə də. Belə qızlar, bir dənə düşüb lavaş almalıyam mağazadan. Lavaş alım, uşaqları axşama böreyəm. Elə əslində indi düşümdə Ömərin gəlməyinə hələ var. Camal donsuz evdədir, qaza nəzarət eləyər, altını tam azaldım qazanlarında. Düşüm zirzibil var biraz, onları da atam, lavaşımı da alım, çörək də azdır, çörək də alım, gəlim, sonra işlərimi davam edərəm. Camal,
Gel kapını bağla, mən çıxıram. Düzdür, gec gəlmirəm, zibilləri atım, çörək dalım. Baxın qızlar, bir torba zibil var. Bunları da aparım, atım. Gri hava da necədir. Gel atam, gel bağla. Bu aşağını da bağlamışsan cama. Geçen hava var kızlar. Ne güzeldi hava. Bir damcı da külək. Ama gündü. Gezdikçe görürüm külək kalxır. Mən elə bildim yoxdur. Ancaq var imiş. Gəldim evə qızlar. Mağazada bir 3 dəqiqəlik, 4 dəqiqəlik çəkiliş eləmişdim. Bir də qab-qacaqları çəkmişdim sizlər üçün. Dedim maraqlı olar da, fərqli olsun. Hə, yolda gələndə baxıram evə çata-çatda. Deyirəm görüm necə çəkmişəm, neynəmişəm. Özü danışa-danışa çəkmişəm ha. Demək ki öz-özümə danışıramış. Baxdım ki video yoxdur. Yəqin ki kameranı açmışam, ancaq knopkaya basmamışam. Ona görə də çəkilişi yoxdur. Hə, Cəmal da deyir ki, ayanat getdir, təzdən çək deyirəm. Yox, ay balam, kimdir bir də ora gedən deyirəm. Hə, istəyirəm təbri alınmaz axı. Eybi yox deyirəm. Bir başqa vaxt çəkərəm, bir də qabığı qacaqları çəkmişdim. Maraqlı bir iki dənə şeylər var idi. Fındıq sındıran var idi, birinci dəfə görürdüm. Qoz sındıran var idi, fərqli idilər. Eyb olmaz, bir dəfə başqa vaxtı çəkərəm. Elə qızlar, yoruldum, hava da qəşəkdir. Zibilləri də attım. Arada gərək çıxın, balkonda təmizləyim. Kartoşkanı qızartdım. Uşaqlar artıq yeməyini yeyirlər. Mən də gətirdim, belə bir dənə turşu açdım. Gündəlik turşumuz bitib, kərəm turşumuz. Hə, görüm gərək bu günlərdə alım, turşu da hazırlayım. Gətirdim. Camal, qəşən qırt-qırt deyə indi doğrayacağım. Uşaqlar lavaş dəstərlər. Deyirəm az yeyin lavaşdan ki, ala bunu da yürək hazırlayacağım. Ömər, ət çıxartmışam. Ömər neçə gündə istəyir. Düzgün yedəcəm, bir kavu da götür. Qızlar, bayaqdan özüm-özümü danlayıram. Deyirəm Fatimə, sən vlog başlatmışsan, ancaq davamını gətirməyi unudursan. Deyirəm, telefonu tripoda yerləşdir, həm işini gör, həm də çəkilişin geçsin də. Ancaq unuduram, inanın mənə. Uşaqlarla yeməyimizi yedik, ortalığı yığışdırdım. Gətirdim, belə böreğin ətini hazırladım. Burada da şorun içərisində spanağı tökmüşəm. Bir dənə qalıb duzun üstü yotunu vurmaq. Hələ tezdə bunu da birazdan hazırlayaram. İçərisində duzun üstü yotunu vuraram. Uşaqlar təzə yiyiblər. Axşama istisi hazırlayacağım. Onlar acana tez hazır olan bir şeydir də. Yəni hazır börəkdən, daha doğrusu lavaşdan olur. Burada da qalan şordur. Bunun donu tam açılmayıb. Tam açılsın, sonra kloka yerləşdirəcəm 2-3 dənə. Sonra az istifadə edərəm. Bu köhnədən qalan şordur. Ona görə bunu çıxartdım. Bir də qızlar, lobya da artıq bişib, içərisinə gördüyünüz kimi soğan da əlavə etmişəm. Çünki quru ətlə hazırlayanda soğan qızartması vurulmur sulu yeməklərə. Soğan sadəcə diri şəkildə atılır. Belə qızlar, indi mən tez-tez bunu da əzim, artıq quru ətim də bişib. Sonra bunu əzəndən sonra quru əti də suyu ilə bərabər əlavə edəcəm bunun içərisinə. Bir dənə də yumurta vurulmalıdır buna. Bilmirəm, vuraram, vurmaram. Yəni ki, vuraram, çünki vuranda daha yaxşı olur. İndi əzim bunu. Böreğin sosunu hazırladım. Keçən dəfə də hazırlayanda bir neçə bacımız yorumda yazmışdı ki, sosun içərisinə nələr tökmüsən. Düzdür, cavab yazmışdım. Ancaq yenə də istədim deyim. Deməli, burada qatıqdır, bir dənə yumurtadır, bir də duru yağdır. Mən təxmini tökürəm qızlar. Ancaq yəni həm də baxır da nə qədər börek hazırlanmağımıza baxır yəqin ki. Mən də bunu YouTube-dan götürmüşdüm. Onda bir yumurta deyilirdi. Bir stəkan qatıq idi.
bir de yarım stəkana yaxın duru yağ idi, ya bəlkə də ondan da az idi. Hə, mən də dəni əlim alışdığı üçün belə təxmini şəkildə tökürəm. Qatıq əgər bəkdirsə, biraz su əlavə etmək lazımdır ki, duru olsun. Yəni qatıq suludursa heç nə tökmək lazım deyil. Bir də qızlar, indi mən tez-tez hazırlayayım, bir də hazırlayanda çəkiliş etməyəcəm. Çünki bu yaxınlarda da hazırlamışdım, dəfələrlə hazırlayıram. İnşallah pişəndən sonra hazır formasını göstərərəm. Deyim ki, bunu çəkəcəm lavaşın aralarına, sonra içliklərdən töküb bükəcəm. Bükmək də ki, zövqə görə də kim necə istəyib bükə bilər, hazırlaya bilər. Sonra qalan sozu da böreğin üzərinə tökəcəm, çəkəcəm böreğin üzərinə. Geçən nar kimi qızarır. Ömər, sən indi dur get buradan, dərslərini gedə o üzrə elə, Cəmal otaqda eləyirdi, Ömər də gəlib mənim yanıma, dur, indi mən burada böreği hazırlayıram, dur, dur, lavaşları qoyacam, bura sən yaza bilməyəsin. Böreği hazırladım, sobanı da yandırmışam, sobada qızsa, qoyun böreğim də pişsin, demək, lobya şorbasını da hazırlamışam, bir dənə qalıb yumurtasını vurmaq, İnşallah yemək yenə yaxın, onda yumurtasını vuraram, onda son halını yeməyi sizlərə də göstərərəm, qəşəng belə dadlı çıxıb, çünki qurətli, onsuz da dadsız ola bilməzdi, qurətli hər bir şey dadlı olur. Belə qızlar, bu da son halım, daha doğrusu son halına da böreğin qızarandan sonra, pişəndən sonra göstərərəm. Ömər yenə gəlib yanıma, hə Ömər? Hə, Ömərin də dərsini soruşum. Börək də qızardı, nar kimi qəşəng qızarıb, inşallah ki, dadı da gözəl olar. Əsas içiliklərdir, içiliklər dadlı olanda börək də dadlı çıxır. Biraz soğusun, sonra uşaqlara doğrayım, verim. Bir dənə yanında kompot da açım onlara. Yeməyim də hazır, böreğim də hazır. Bugünü demək olar ki, işlərim bitib. Bir dənə qaldı ki, yeməyimizi yeyib, mətbəxi yığışdırmaq. Qalan böreğləri də belə sinidən çıxartdım, doğradım. Maşallah olsun, uşaqlar o qədər yaxşı yedilər ki, qızlar, əsas da Ömər doğrudan da ürək istəyirmiş. Deyirəm, Ömər, bu yaxınlarda mən hazırlamışdım, sən heç həmən gün yaxşı yeməmişdin. Deyirə xanım, mənim o günü dişim ağrıyırdı, sonra fikirləşirəm ki, uşaq düz deyir, həmən gün dişin ağrısından heç düzgün yemək yiyə bilməmişdi. Deyir, o qalmışdı, deyir, mənim fikrimdə deyir, ürəyim istəyirdi. Deyirəm, yaxşı ki, hazırladım. Maşallah, maşallah olsun. Gözəl də yedi. Cəmal da elə otağında dərs eləyə, hər ikisindən də yedi. Çayını da içdi. Əsas odur ki, onların qarınları toxdu. Yeməklərini yedilər. İndi mən də bunun üstünə bir süfrə örtüm. Bəlkə yoldaşım da gələndən sonra yer. Sonra saxlama qabına yerəm. Sabah uşaqları yerlər. İçərisini də göstərim sizə qızlar. Baxın, bu şəkildə alınır. Çox dadlı, yumuşaq. Bu da ətli olandı. Gətirəm bunu da üzərinə süfrə örtüm, yeməyimi qızdırım, yumurtasını vurum, çörəyimi də doğrayım. Yoldaşım artıq çatır, biz də yeməyimizi yiyək. Bu da yeməyimizin son halı qızlar. Yumurtanı tam bir dənə yumurta vurmadım. Belə yarı yumurta deyim, əlavə elədim. Yoldaşım da çox da vurma. Neyse, sulu yeməklərdə yumurta çox sevmirik, ancaq buna yumurta vurulur. Belə baxın, quru ətlə, həm piyindən əlavə etmişdim, yağından. Yeməyimizi yedik qızlar, qabları yudum, süfrəni yığışdırdım, yoldaşımla getdik marketə, elə yanımızda bu market var, yaxınlıqda ora getdik, çox bir də uzağa marketə getmədik, evə lazım onları aldıq, bir kartof aldım, düzdür, axşama qaldıq, ancaq seçdim də kartofların içindən pis deyildi, qiyməti də 60 qəpiyə idi, 6 kilodan çox almışam, belə limon götürdüm.
Sonra mayonezdi, ketçupdu, evde bitmişdi, stol silendi, hamam için, tuvalet için bunlar götürdüm. Burada salfetka var, salfetka da indirimdeydi. Özellikle içerisinde hem çok da, hem de geçen kalın salfetkalardı bunlar. Yaxşıdır. Bir de kukuruz götürdük uşaqlara, iki tane götürmüştüm, bir de başka cürəsini, onu artık yeyirlər. İki tane de tuvalet salfetkası götürdük. Bunlar da indirimdeydi, 2 manataydı. Çok geçekli bu salfetkalar deyim. Prim adı, hə, yaxşıdır bunlar. Sonra reksonalar götürdük. Reksonalar da bilirsiniz de kızlar kıymetleri kalkıb. İndirimlere baktık, indirimde olanlardan götürdük. Belə bir tane şimdən salfetka götürdüm, bu da indirimdeydi. İki dana persol götürdüm, bir de bir sabun götürdüm, biri hamama, biri de tuvalet için. Böyle kızlar, aldıklarımız bu kadardı. Bir de aptekə girdik, böyle lazım olanlardan aldık eve. Parastamoldu, yoddu, pambıqdı, ne bileyim, parasbira da ketatvendi. Böyle bir iki şey de aldık aptekten de, geldik eve. Alışverişimiz bu kadar kızlar. İndi mən tez-tez bunları yerleştirim. Artık akşamdır. Burada da sizlerle sağollaşım. Elimden geldiği kadar bugün de çekiliş etmeye çalıştım. İstedim ki çok ara vermeyeyim. En azından bir günden bir de olsa paylaşımlar edim. İnşallah ki bu vlogumu da severek, beğenerek izleyersiniz. Tabii ki beğenseniz abone olmağı, şerh yazmağı, beğenmeyi unutmayın. Özünüzü yaxşı baxın. İnşallah gelen vlogda görüşerek. Helalik.